Azərbaycanda əsasən mətbuatın durumu ilə bağlı müzakirələr aparan bir çox çıxışçılarımız var. Bəziləri gecikir, düşünürəm ki, tədbirlər vaxtı gələcəklər. 3 may 2006-cı ildə biz əsasən qardaşımız Hüseynov və bir neçə digər təşkilatçılar Departamentlərin Azadlıq və Təhlükəsizlik İnstitutunu təsis ediblər. Lakin hal-hazırda təşkilatımızın fəaliyyəti biraz bildiyiniz kimi 2014-cü ildə açılan cinayət işi ilə bağlı biraz problemlər var. Hələ də o sıxıntılar qalır. Amma yenə də çətin duruma baxmayaraq çalışırıq ki, fəaliyyətimizi davam etdirək. Düşünürəm ki, Azərbaycanda azad mətbuatın təzədən bərpa olunması üçün biz hamımız öz gücümüzü sərf etməliyik. Və əsasən tədbir aparan Turan İnformasiya Agentliyi Mehman Əliyev olacaq. Azərbaycanda düşünürəm ki, mətbuat azadlığı azad jurnalistdən başlamalıdır və nəzərə alaq ki, bugün həbsdə bizim jurnalist həmkarlarımız Əfqan Muxtarlı, Seymur Həzi və bir neçə digər jurnalist və bloqerlə həbsdədir. Düşünürəm ki, biz əgər mətbuat azadlığından danışmaq istəyiriksə, mütləq şəkildə gücümüzü sərf eləməliyik ki, həmin o dostlarımızı, həmkarlarımızı gələcəkdə və bu yaxınlarda azadlığa qovuşdurmaq üçün bütün gücümüzü ona sərf eləməliyik. Başqa problemlər var. Bir neçə jurnalist, Meydan TV-nin jurnalistləri ölkədən çıxışlarına qadağa var. O da bir təzyiqdir, o da bir problemdir bizim ölkədə. O barədə danışacağıq. Hamımıza uğurlar, hamımız düşünürəm ki, çıxış üçün söz veriləcək. Bu qədər söz veriləcək. Açıqlıq, sağ bir cümləyədir ortamda. Açıqlıq, mənə emin deyildim ki, mən moderator edilməliyəm. Güzəl müştahıdır. Demək olar ki, hamımız elə moderatorları deyil. Çıxışlarımıza və müraciətlərimizə, tədbirlərimizə. Ölkədə, yəni, durum, medianın durumu, söz zadının durumu kifayət qədər, əlbəttə ki, kritikdir və yaxşı bir. Yəni, tüm göstəricilər və qeyd etmək istəyirəm ki, hakimiyyət özü onu təsdiq edir. Yəni, Dövlət Statistika Komitəsinin kesinlikli yaydığı məlumatlar, media reklam bazarının durumu Azərbaycanda ən pis demək olar ki, vəziyyət Azərbaycan tarixində elə ki, belə bir vəziyyət olmayıb. Yəni, Statistika Komitəsinin özünün verdiyi məlumatı təxminən 3-4 milyon euro civarında göstərirlər. Əslində, əlbəttə ki, gizləndir və saytda gizlənir. Onu göstərir ki, qara bazar var bu media reklam bazarında. Nə vaxt mən 10 dəfə də artırsam, yenə də heç nə deyil. Yəni, bu beynəlxalq standartlardan kifayət qədər aşağıdır, 100 dəfə bəlkə də aşağıdır, bəlkə də çox. Sonuncu dəfə bu 10 dənə qəzeti maliyyətlərin məsələn dayandırılması 2 dəfə tərəfindən nə deməkdir? 2 dəfə, yəni onunla bildirib ki, mənasılıq olub tüm maliyyətlərə, heç bir effektivliyi olmayıb və saxlanılan qəzetlərin maliyyətlərinməsi əslində düzgündür, çünki orada göstərdi, deyəsən, 5000 civarında tiraj olmalıdır. Əslində biz monitoring aparmışıq testlərdə. Əsas bu tərəkəndə satış məsələsidir. Çünki biz bilirik ki, abunə yolu ilə məcburiyyət şəkilində bu baş verir. Məsələri dövlət orqanları və s. yazdırırlar. Amma tərəkəndə məsələ deyil. Gündə satır. Məsələn, 10 dənə köşkü biz mərkəzdə götürmüşük. 2 qazir, 1 qazir. Ən çox Safoyev, Musavat o da 10 dənə keçmir. Məsələn, biz vaxtımız naqlarda, köşklərdə. Yəni, onu göstərir ki, qədiklərin satışı da yoxdur. Və qədikləri bugünə qoyurlar. Yəni, bilirsiniz, mətbuatı günahı deyil ki, o qədər ki, mətbuatı günəşdir. Mətbuatı bugünə saldıran bizim hakimiyyət, bu dövlət və bu buna getirir. Bu müddətli siyasət məncəsində. Mən sadəm bu rəqəmləri bilirəm. Ancaq saytların qoxlanması,
qanvericiliyə deyək ki, götürsü bir deməli, maddələrin savunması, qeyri-qanuni jurnalistləri qarşı, medyalara qarşı cinayət işlərin qaldırılması, bunlar hamısı sübuta getirilib, yəni bizim ekspertlər tərəfindən s. Yəni, bütün istiqamətlərdə bu tədqiqlər verilir. Ancaq bir şey bildirmək istəyirəm ki, mən son vaxta bunu deyirəm. Sadəcə olaraq, artıq belə bir durum yaranıb. Biz təksən medianın azadlığı və mediadan danışmamalısın. Bugün artıq söhbət daha geniş mənada söz azadlığına gedir və informasiya məkanına gedir. Çünki bugün informasiya istehsalçıları sadə adi insanlardır. Yəni, onlar peşə möhtənəzərdən, yəni jurnalist deyil, yəni bu komersiya fəaliyyətindən, yəni bu mühəndir. Jurnalist deyəndə jurnalistika bu komersiya sahəsidir və siz öz məhsulunuzu, informasiya məhsulunu satmaqla inkişaf edirsiniz, yaşayırsınız, işləyirsiniz, bu komersiya. Amma bir gün, yüz minlərlə insanlar artıq informasiya istehsalına çevirir. İnformasiya sahəsi yəni daha genişdir. Yəni kütləvi informasiya vasitələri və kütləvi informasiya vasitələri yəni mənası artıq itir. Daha deyərək ki, bu kommunikasiya vasitələridir. Çünki bu böyük bir məkandır. Və Azərbaycanın bir spesifikası var bir gün. Ənənəvi medianı hakimiyyət məhv eləməklə, süni şəkildə sıradan çıxarılır. Əzəliyyənin ondan bağlı maraqlı salları var ki, bu deyirlər ki, çap mətbuatı artıq ölür dünyada rəqəmlər gətirilir ki, bəzi ölkələrdə, Avropa ölkələrdə hətta tirajların artması müşahidə olunur. Yəni, nə baş verirsə, əlbəttə ki, bu son yollandır. Aydındır ki, bugün sən çap versiyadan, elektron versiyaya keçmək keçirsən və bu normaldır. Amma bu, son bir vəziyyət. Azərbaycanda süni şəkildə ənənəvi medianı məhv eləməklə məşğul oldular və boşluq yaranır və boşluğu büyüyün sosial şəbəkələr qurulur. Təbii bütün demək olar ki, əsas informasiya istehsalı gedir sosial şəbəkələrdə və mən yenə də deyirəm ki, bu daha geniş mənadır və geniş bir məsələ. Bu yaxşıdır. Onun öz problemləri var, əlbəttə ki, var. Amma bugünkü Azərbaycanın durumunda, media azadlığı durumunda, söz azadlığı durumunda kifayət qədər yaxşı müsbət bir vəziyyətdir. Mən sadə olaraq indi bazı bir ekskurs elədim, yəni vəziyyəti qiymətləndirmək istəyirəm ki, bir vəziyyətdir. Və mən bilirsiniz, nə təklif eləyərdim, biz hamımız görürük ki, və çıxışlarda da bu qeyd olunacaq bu problemlər, məsələn ki, bu qeyd olunacaq, ayrı-ayrı aspektlərlə bağlı. Amma Arif Əliyevin yaxşı bir mövzusu var, ona təklif olunacaq, çıxış eləmək, Emin Süleyman. Media və reform, yəni insanlar. Əslində, yenə də cəhd edək, biz dəfələrlə, illərlə, azad media yaranan gündən həm məşəbi səkiblərlə çıxış eləmiş, həm məşəbi zakimiyyətə siyasətin dəyişməsinin, başqa siyasətin aparılmasının, siyasətin səhv olması media ilə bağlı demişik və təkliflərimiz verilmiş. Sadəcə öz kritik vəziyyətlər, yəni tənqili nöqtələrdən yox, tənqil eləmişik. Amma həm iş təklif də vermişik. Təkliflər də, təşəbbüslər də, o təşəbbüslər də keçirdik. Sonra düz qovarı, demək olar, sıfırlıqı var. Belə vəzifə gəlir, çıxarılıb o ki, eliniz ilə eliniz ədəsini götürsək, yəmək patrasının ədəsini götürsək, nümunə kimi göstərmək istəyirəm. Və bu mənada, məncə, daha vacib olardı bəlkə bizim üçün gün bu söhbətimizi, fikir mübadilərimizi, sən ki, bunun üstündə bura. Yəni ki, bax, bu vəziyyət var. Bura gəlib çatmışım. Hakimiyyət özü bilər, mən onu demişəm ki, gözləri bilər, o seçim olarım ki, siz də davam eləsinlər, o məqubiyyəti daha da dərinləşdirsinlər özləri üçün, eləyə bilərlər. Biz oraya gəndə şans veririk ki, vəziyyətdən çıxmaq. Çıxmaq istəyirlərsə, qoy çıxsınlar. Amma biz öz yolunu davam eləyəcəyik və zəmiyyət özü öz yolunu davam eləyəcəyik. Və mən xayiş edəyəm, xarif etsinəm ki, o başlasam. Və mən tam da xarş edəyərdim ki, biz bəlkə də bu platform əsasında yəni ki, bax, bu vəziyyət var. Biz bura gəlib çatmışıq. Hakimiyyət özü bilər, mən onu demişəm dəfələrdir ki, özləri bilər, o seçim o varın, istəyirlə davam eləsinlər, bu məqubiyyəti daha da dərinləşdirsinlər özləri üçün, eləyə bilərlər. Biz oraya gəndə imkans veririk ki, vəziyyətdən çıxmaq. Çıxmaq istəyirlərsə, qoy çıxsınlar. Çıxmaqlar biz öz yolumuzu davam edəcəyik və cəmiyyət öz yolunu davam edəcək.
Və mən xahiş edərdim Arif Əliyevdən ki, elə o başlasın. Və mən amma xahiş edərdim ki, biz bəlkə də bu platforma əsasında olsun qanunvericilik məsələsi, olsun iqtisadi vəziyyət, olsun jurnalistlərin təhlükəsizliyi məsələsi və yaradıcılıq məsələləri. Yəni bunun üstündə quraq ki, biz necə çıxaq bu vəziyyətdən, biz necə görürük bu vəziyyətdən çıxışı. Məncə bunu biz desək daha yaxşı olur. Hafiz Babalı, buyur. Mən də salamlama ilə istərdim tədbirimizi davam edəkdim. Təbii ki, sonra moderatoram qoyduğu qaydaya da çıxışlar, çıxışlarını davam edəcəklər. Deməli, reportyorların azadlıq və təhlükəsizlik institutu çox birlik fasilədən sonra nəhayət ki, yenidən jurnalistləri media nümayəndələrini bir araya yığırdı. Bu tədbirin təşkilində bizə dəstək verdiyinizə görə hər birinizə təşəkkür edirik. Vəziyyət biraz dəyişib və bugün jurnalistika ilə hərdən bir auditoriyaları dəvət edirlər. Real ciddi məşğul olmaq istəyənlər o qədər də çox deyil, cəmaat ağıllanır. Ələsgər... O müstəridə deyirdim ki, bugün qadın jurnalistika. Ələsgər Məmmədli, bunu mən belə qoysam eşidiləcəkmi? Ümumiyyətlə eşidilir yəqin. Ələsgər Məmmədli burada deyir ki, mən bu zalda sonuncu dəfə 2014-cü ildə olmuşam. Mən hamınızı qayıdışla təbrik edirəm və düşünürəm ki, bu proses təsadüfi deyil və bu prosesin davam eləməsi xeyli bizim özümüzdən də asılı olacaq. Ona görə də mənə mövzu seçmək, bu tədbirə dəvət eləyəndə media azadlığı məsir olunmuş və mövzu seçmək təklif eləyəndə mən media və islahatlar mövzusunu təklif elədim və dərhal mənə təkrar xatırlatma gəldi ki, çıxış 5 dəqiqədir ha. Baxmayaraq ki, artıq bir dəfə bunu razılaşdırmışdıq. Və təşkilatçıların reaksiyasını başa düşürəm. Belə mövzu, əhatəli, çox şaxəli mövzunu 5 dəqiqəyə sığışdırmaq çətindir. Amma əslində mənim deyəcəyim daha az müddətə deməli, hesablanmışdır. Çünki vəziyyət kifayət qədər sadədir. Mehman bəy çox düzgün deyir ki, nə baş verib və gəlib çıxdığımız yeri artıq bilirik. Bu işlə çox fəal məşğuldular. Normal və azad media, mən hesab edirəm ki, və biz bunu müşahidə edirik ki, bu proseslərə girmir, təhqirlə, böhtanla və qaralamaqla məşğul deyil. Amma bu problem getdikcə genişlənir. Və açıqdan deyim ki, biz xeyli cəhdlər edirdik ki, vəziyyəti düzəlməyə. Hətta mən onu demişəm ki, 2017-ci ildə mart ayında mənə dəvət eləmişdi Mervan Əliyev vitse-prezident təyin olunan sonra. Bu söhbət oldu və dedilər ki, narahat var ki, bax, beləsi bir vəziyyət yaranır ölkədə, gedir, genişlənir və bunun çıxış yolları ətrafında söhbət getdi və dedilər ki, bəs, mən də dedim ki, bax, bunun yolları var da çıxır, belə təklif edə bilərsinizmi? Və demək var ki, bağlı bir proqram, yol xəritəsi, hansı formada biz bunu eləyə bilərik ki, vəziyyəti düzəlmək. Və bu təkliflər ötürüldü və nəticələndi nəyə də mənim məbsimə. Mən hesab edirəm ki, əmən o siyasəti aparan adam var, onlar maraqlı deyirlər ki, bu istifadlar geçsin və dəyişiklər baş versin. Ona görə də o istiqamətdə işləyirlər ki, tam dərəcə bu baş verir. Ümumiyyətlə, son illər bizdə belə bu bir dalğavari özünü göstərən proses gedir, səngiyir, amma hansısa bir siyasi proses başlayır ölkə daxilində. Yəni, bir indikalda buna yumuşalma deyirlər, belə barışığa, belə diyaloga yaxın bir hava yaranır və sonra birdən-birə sanki yenə bu dalga kükrür və ekranlarda, efirlərdə, mediyada qarşı durma başlayır və s. İndi bunlar niyə başlayabiliriz? Mənə elə gəlir ki, bu hadisə əslində bu media pozuntuları, konkret Sevinç Osman qızına qarşı aparılan bu nalayı kampaniya, yəni bu media problemi deyil. Faktiki olaraq bu cəmiyyətin problemidir.
və bunun arxasında təbii ki, müəyyəniyyətlər dayanır. Sevinc Osman qızının özünün media fəaliyyəti dayanır, jurnalist fəaliyyəti dayanır. Müəyyən, əlbəttə o müəyyən fikirlərlə kimsə razılaşmaya bilər, normaldır, ona normal şəkildə də cavab vermək olar. Amma yoxsa yəni insanın şəxsi həyatları başa müdaxilə, yəni bu cür qara PR kampaniyasına başlamaq və sədə mənə gəlir ki, bunun effektsiz olduğunu bu işin sifarişçiləri də və təşkilatçılar da gözəlir. Çünki dəfələrlə belə hallar olub, hücum olunan jurnalistlər, yəni bunlar mənəvi, ola bilər psixoloji baxımdan müəyyən baskıya məruz qalırlar, amma nəticədə cəmiyyət onları, yəni həqiqətin çarçısı kimi, doğru dürüst insanlar kimi